قل الله أعبد مخلصا له ديني. بسم الله الرحمن الرحيم. الحمد لله والصلاة والسلام على رسول الله نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. Deməli, bəzi suallar ünvanlanıb mənə. Bu suallardan birincisində deyilir ki, deyirlər ki, Aşura günü sünnilər üçün bayramdır. Şiələr üçün isə matəm günüdür. Bunların hansı daha doğrudur, hansı daha doğru yanaşmadır? Ümumiyyətlə, bilmək lazımdır ki, əvvəla Aşura günü nədir? Aşura günü Məhərrəm ayının, yəni müsəlmanların təqvimində, hicri təqvimində birinci ayın 10-cu günüdür. Aşura sözündən götürülüb. Aşura sözü ərəb dilində 10 deməkdir. Yəni ayın 10-u Aşura adı ilə adlanıb. Və bu haqda Peyğəmbərimizdən sallallahu aleyhi və səlləm hədislər nəql olunub ki, bu gündə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm oruç tutardı. Aşura günü oruç tutardı. Yəni ya ayın 9-u 10-u ya 10-u 11-i, yəni Məhərrəm ayının 9-u 10-u ya 10-u 11-i ya 9-u 10-u 11-i. Bu hər üç halda Peyğəmbərimiz oruç tutardı. Və bunun da səbəbi o idi ki, Peyğəmbərimiz buyurur ki, Allah Taala bu gündə Musa Peyğəmbərə Firavun üzərində qələbə verib. Musa Peyğəmbərə Firavun üzərində qələbə verib. Ona görə də Musa Allaha şükür əlaməti olaraq Aşura günü oruç tutardı. Peyğəmbərimiz müsəlmanlara deyir ki, sahabələrə deyir ki, Allah Taala Musa Peyğəmbər Allaha şükür etmək üçün bu günü oruç tutardı. Biz də Musa qardaşımıza xətir olaraq bu günü, Aşura gününü oruç tutaq. Oruç tutaq. Lakin yahudilərə müxalif olaraq, yahudilərə uyğun olmasın deyə həmin gün oruç tutmaq, çünki yahudilər də həmin gün oruç tutdular. Peyğəmbərimiz buyurur ki, siz ayın 9-u 10-u ya da 10-u 11-i tutun ki, etdiyimiz əməl onların əməlindən fərqlənsin. Yəni, Aşura günün orucu buna görə gəlib. O ki, qaldı sünnilərin bugün bayram eləməsi və ya şiələrin bugün matəm eləməsi. Təbii ki, burada, yəni ki, sünnilərin, yəni əhl-i sünnənin bugünü bayram eləməsi belə bir şey yoxdur. Bugün bayram günü deyil, sadəcə olaraq bugün ibadət etmək üçün şəriətin qoyduğu bir səbəbli gündür. Yəni, Peyğəmbərimizdən hədis var, səhih hədis var və ona görə də bugün müsəlmanlar oruç tuturlar Allah subhanahu taalaya ibadət və itaət olaraq. Amma o ki qaldı matəm məsələsinə, bugünü matəm edən insanlar Hüseyn radiyallahu anhunun, yəni Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin sevimli nəvəsinin qətlə yetirildiyinə görə bu günü matəm edirlər. Bu günü matəm günü kimi qeyd edirlər və bu neçə yüz illərdir Şiə məzhəbi bu yəni ki tendensiyanı deyək və bu adəti davam etdirirlər. Lakin gəlin şəriət nöqtəyi nəzərdən baxaq. Yəni Hüseyn radiyallahu anhu, təbii ki, biz hər birimiz, hər bir müsəlman, o cümlədən biz də Hüseyn radiyallahu anhunun qətlə yetirilməsinə görə dərin hüzünlənir, kədərlənirik və Allahdan diləyirik ki, Allah Taala onun qətlini icra edən, onun qətlinə əmr verən insanlara qiyamət günü layiqli cəza versin və Allah subhanahu taala onları öz mərhəmətindən məhrum eləsin. Biz də bunu Allah subhanahu istəyirik. Lakin şəriətin yas məsələsinə, yas matəm saxlamaq məsələsinə öz münasibəti var. Ondan əvvəl, Hüseynlə əvvəl qətlə yetirilən Əhl-i Beyt üzvləri var idi. Məsələn, Əli radiyallahu anhunu qətlə yetirmişlər. Düzdür. Əli radiyallahu anhunu qətlə yetirildiyi gündə bu günə qədər biz həmin günü matəm saxlayırıq. Yox. Həsən radiyallahu anhunu qətlə yetirilib. Həsənin qətlə yetirildiyi günü biz matəm saxlayırıq, saxlamırıq.
Veya Peygamberin əziz, sevimli sahabeleri var idi. Ebu Bekir dünyasının değişen günü var idi. Ömer radiyallahu'nun qətli etdirilən günü var idi. Osman İbn Affan'ın, yəni 3-cü xəlifə Osman'ın qətli etdirilən günü var. Biz bu günləri matəm saxlayırıq, xeyr. Ona görə də burada sırf Aşura gününü matəm günü kimi ayırmaq bu ədalətsiz yanaşmadır. Bu ədalətsiz yanaşmadır. Bu doğru düzgün yanaşma deyil. Ona görə də bu günün matəm günü kimi qeyd edilməsi tamamilə yanlış və uyğun gəlməyən bir fikirdir. Həmçinin də Şiə məzhəbində olanlar deyirlər ki, Hüseyn şəhidlik məktəbi, nə bilim, nümunə olaraq və s. Yəni, biz bilirik ki, şəhidlərin yeri cənnətdir. Əgər Hüseyn radiyallahu anh şəhid olubsa və cənnəti qazanıbsa, cənnəti qazanan insan üçün matəm mi saxlamaq lazımdır? Yas mı saxlamaq lazımdır? Yəni, çox güman ki, bugün insanlar təəssüf edirlər ki, Hüseyn niyə görə şəhid oldu? Gərək şəhid olmazdı. Sanki bu deyilir. Amma əslində burada məsələnin böyük bir mahiyyəti var və məsələnin böyük bir mahiyyəti ondan ibarətdir ki, Aşura məsələsi siyasiləşdirilmiş bir məsələdir. Yəni, Şiə məzhəbinin baş bilənləri bu məsələni məqsədli şəkildə siyasiləşdiriblər. O mənada ki, bu günü onlar məzhəb nümayəndələrini, yəni Şiə məzhəbi nümayəndələrini, o insanları ətraflarında saxlamaq üçün, burada insanların gözündə müəyyən bir örtük örtmək üçün başqa məzhəblərə meyillənməsinlər deyə, yönəlməsinlər deyə insanların gözündə pərdə asmaq üçün bu Aşura və ya başqa günləri onlar vaxtaşırı qeyd edirlər. Məsələn, filankəsin ad günü, filankəsin nəmlə günü. Yəni, bu kimi şeylər qeyd edirlər ki, insanlara həmişə bu kimi tədbirlərlə bağlasınlar şiəlik məzhəbinə. Çünki şiəlik məzhəbində şəriətdən azca anlayışı olan insanların çəkinməsi üçün kifayət qədər dəlil sübutlar var. Amma onlar bunu örtmək üçün, örtbasdır eləmək üçün bu üsuldan istifadə edirlər. Və həmçinin də burada Fars millətçiliyinin qisası var. İslamdan. Niyə görə? Çünki hər kəsə məlumdur ki, Həsən də Hüseynin qardaşı idi. Həsən də zəhərlənib dünyasını dəyişmişdi. Amma Həsən üçün yas saxlanılır mı? Xeyr. Və ya Həsənin adı harada saxlanılır mı? Xeyr. Amma hər yerdə Hüseyn Hüseyn deyilir. Niyə görə? Çünki Hüseyn Fars qızı ilə evlənmişdi. Hüseyn radiyallahu anhu Fars qızı ilə evlənmişdi və Farslarının kürəkəni sayılırdı. Farslarla qohumluq olmuşdu. Ona görə də Farslar onun o qohumluğuna görə onu başladılar şişirtməyə və onun vasitəsilə müsəlmanlardan qisas almağa çalışdılar. Və bunun da sirri buradadır. Ona görə bu məzhəbçilərə baxanda başqa aydın görsənir ki, burada qərəzli şəkildə yanaşma var. Ona görə də Əhl-i Sünnə və Cəmaat alimləri hesab edirlər ki, bugün matəm günü deyil, bugün ibadət və itaət günüdür. Allaha şükür etmək üçün Allah Subhanahu taalaya şükür alaməti olaraq Musa aleyhisselamın şükürünə qarışaraq bu günü oruç tutmaq sünnəyə uyğundur.